Salam əziz və dəyərli izləyicilər. Uzun müddət idi ki, işlərimlə əlaqədar videolar çəkənmirdim. Və nəhayət işlərimi bitirdim və yenidən sizin qarşınızdayım. Bu səfər tamam fərqli konseptlə gəlmişəm. Çəkəcəyim videolar daha çox gəzinti ilə bağlı olacaq. Yəqin ki, maraqlı olar, xoşunuza gələr. Motosiklet sürərkən təkərimə mismar batdı və onu qarajda təmir elətdirdim. İndi isə gedirəm motosikletə benzin vurmağa. Motosikletin benzin çəni 8 litr tutur, 3 litrdə zapas bakı var. Sürdüyüm motosikletin markası Tufandır. Tufan 100 litrə təxminən 2 litr benzin yandırır. Amma biraz şəhər içində qovsaq 2-200, yəni 2 litr 200-ə qədər qalxa bilir yanacaq sərfiyyatı. Və gördüyünüz kimi mənim faram yanmır. Bu Tufan markalarının demolar çoxunda baş verir. Bu faranı LED ilə əvəzləyəcəm. Mən çalışdığım qədər motosikleti sürdüm ki, nə qədər gedir. İndi isə biz benzin kolonkaya tərəf gedirik. Motosikletə benzin vuracaq. Görək nə qədər benzin israf etmişəm. Benzindir. Görmürəm də qaqaş. Qaqaşın çox gözəl fərqli bir dənə ədası var. Görmürsən qaqaş. Qaqaş görürəm prostu getmirəm də. Yəni xoşum gəlir ki sən əsəbləşəsən. Qaqaş sıraya durub mən də durmuşam sırama. Belə aqressiya nəyə lazımdır? Burada da 7 manat vur, qalanı da ala bilərsən də polunu baxar. 7 manat? 7 manat vur, yəni dolana kimi də getsin də. Ha, yəni harada deyənəcək. Hə. Gədik, o getsin. 7 olacaq, amma ala belə. Olma. Hə, 8 elə gör. Hə. Çox getməyəcə, 1 manat qədər maksimum. Yaxın, yanında sən, yanında sən. Yox. Uzundadır, bir dən çıxar onu yavaş-yavaş. Verir-verir, o 1 manat qədər çəkdir. Bir qətli olmasın, 2 manat. Dəndir. Onu 2 manat elə. Kuz litre getirdim. Çal. Götürün onu. 9 litre. 9 manat, 11 manat qaytar. Qardaş eləkini açdım, mən götürdüm, indi sən qoyuyorsun. Təşəkkürlər. Motosikletin muftasında pujun olur, tros olur da bir müddət sürdükdən sonra tros zəifləməyə başlayır. Yəqin ki, ustaya zəif vuraram trosu sıxdırmaqdan ötürü. Ustanın videosunu çəkə bilmədim. Video çəkməmişdən bir saat qabaq təkərimi təmir eləmişdi. Kamerini dəyişdi və oradaca düzəltdi. Hava qaranlıqdır, həqiqətən qaranlıq havada motosiklet sürmək çox təhlükəlidir. İndi bu yol düz yoldur, yəni bir istiqamətli yoldur, yəni iki tərəfli yol ola bilər, qarşıdan gələn maşın səni görməyə bilər, yəni bu da sənin həyatın üçün böyük bir təhlükə yarada bilər. Motosiklet sürürəm, həqiqətən görürəm ki,
muftanın işləməməyi mənə təhlükə yaradır. İndi ustaya zəhv vuraq, əgər usta boş olsa, yəqin ki yanına gedərik ki bunu düzəltsin. Düzdür, bir saat bundan qabaq biz görüşdük, indi baxmayın da, yenə də əlində iş ola bilər, yenə nəsə bir harasa gedə bilər. İlkin evdəsən? Hə? Şeydir, bu muftası nəsə basıram, basır qalır içində. Abi gətsəm dən sıxa bilərsən? Yox, yox. Hə, gətsirəm. Bir daha o şeyli yarıştır. Ha? Ha? Beylerdim. Öyle kaldı. Biraz sıktım, düzelen kimi oldu. Ben sebeçe boşluk azada düşüyor. İndi düzeldi, postbido götürdüm yerine beylerdim, böyle de kaldı. İndi buradan sıktım, düzeldi. Tartdım belə. O niyə elə olsun ki? Mövqeyə vermişsən? Yo, 3-4 kumdan qabaq vermişəm. Təşkil növbəti. O indi buraxıb, belə buraxdım, yapışdı. Bak indi de burada bırak. Hayır. Ne var? Kalasla ila, kalasla ila. Ha, pardon. Yok burada bırak be. Bak burada ayrı. Bak. Sen orada sıksan bırak. Belyanı bırakmalıydı. Ne var ki orada bırakır. Bak burada bırakır. Ne var? Ne var? Birden bu yine yapışıp kalır böyle. İndi düzeldi. Buradan tarttım düzeldi. Ne kadar edilir o? Deməli usta motosikletə baxdıqdan sonra belə bir qərara gəldi ki, bu trosun trosla motora bağlanan hissə var da, muftanı ayıran yer. O bir müddət istifadə olunduqdan sonra boşalma baş verir və onu pujun vasitəsilə sıxmaq lazımdır. İndi usta sağ olsun, motosikletimizi təmir elədi və mufta çox əla işləyir. Gedə bilər ha? Yine geldim, çıktık. Sağ ol, aman, sağ ol. Qiymətini də soruşmuşam. 15 manat ledfaranın özüdür. 5 manat da ustanın əmək haqqı eləyir. Təxminən 20 manata motosikletin farasının ledinə dəyişə bilərsiniz. Led həm güclü ışıq salır, həm də dözümlüdür. Doo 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 do
Postaçları getir.